Yay mövsümü ilə əlaqədar əhali dəniz istirahətinə üz tutub. Həm estetik gözəllik, həm də görmək üçün linza taxan vətəndaşlar da sahildə dincəlmək, dənizdə üzmək zövqlərindən geri qalmır. Bəs kontakt linzalar ilə dənizə girmək olar? Bu sualın cavabını STV Xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının oftalmoloqu Kəmalə Mustafayeva verib. Üzgüçülük zamanı kontakt linzadan istifadə etmək olar, lakin müəyyən şərtlər vardır ki, bunlara əməl olmalıdır. Belə ki, hovuza, baseynə yaxud da dənizdən istifadə edən zaman əgər gözdə kontakt linza varsa, mütləq şəkildə qoruyucu eynəkdən istifadə olmalıdır. Çünki kontakt linza su ilə birbaşa təmas etməməlidir. Bu gözdə infeksiya riskini artıra bilər. Həmçinin kontakt linza ilə yatmaq olmaz. Bu da gözdə infeksiyalaşmanı artırmaqla gözün buynuz qişasında zədələnmələrə səbəb ola bilər. Bu zaman ilk öncə görmə bulanıqlaşar, görmənin getdikcə itirilməsi, görmənin getdikcə azalması, hətta itirilməsi baş verə bilər. Həmçinin əgər xanımlar makyaj edirsə, kontakt linza istifadə edə bilər. Lakin məsləhətdir ki, kontakt linzanı gözə taxdıqdan sonra makyaj edilsin. Makyajı təmizləyərkən də ilk öncə kontakt linza gözdən çıxarılmalı, daha sonra isə makyaj təmizlənməlidir. Həmçinin oftalmoloq Kəmalə Mustafayeva kontakt linzalar haqqında da ümumi məlumat verib. Kontakt linzalar müxtəlif məqsədlər üçün istifadə olunur. Belə ki, kontakt linzalar həm müalicəvi xarakterli, həm də estetik məqsədlər üçün istifadə olunur. Müalicəvi məqsədlə dedikdə, məsələn, müxtəlif göz xəstəlikləri zamanı, belə ki, keratokonus xəstəliyində, həmçinin miopiya xəstəliyi zamanı ortokeratoloji linzalar var, bunlardan istifadə olunur. Bundan başqa gözdə buynuz qişa, yəni korneanın zədələnmələrində bandaj linzalar, yəni qoruyucu məqsədlə istifadə olunur və s. Həmçinin kontakt linzalardan estetik məqsədlə də istifadə olunur. Belə ki, öz göz rəngini dəyişmək üçün müvəqqəti də olsa, estetik məqsədlə rəngli kontakt linzalardan istifadə olunur. Oftalmoloq həkim konsultasiyası olmadan istənilən növ linzaların istifadəsini görmək üçün təhlükəli ola biləcəyini də vurğulayıb.